Çevrilişin baş sponsoru İnsan Yaşam Merkezi. Bu texnikaları öyrənib yaxşı satıcı olmaq olurmu? Dominantlığı sevənlər satışda daha tez uğur qazana bilirlər. Baxmadan görür, etmədən nail olur. Satış mütəxəssisinə yanaşmaq bir mənalı deyil. Şirkətlər var ki, onların dövriyyəsi hansısa dövlətlərin ümumdaxili məhsuluna belə bərabərdir. Özümüzə də baxmalıyıq ki, bizim nə resurslarımız var. Satış mövzusu, satışda psixoloji yanaşmalar daha aydın oldu. Hər kəsi salamlayıram. Daha Aydın proqramının bugünkü buraxılışında satış dünyasının ritmini formalaşdıran, danışan və düşünən tərəfləri bir araya gətirən peşəkar bir qonağımız var. Azad Qəhrəmanov, Sat Qrup şirkətinin rəhbəri, illərdir Azərbaycanda bu sahədə komanda quran, mədəniyyət formalaşdıran, satış strateji, dünya görüşü, intellekti və idarəetmə bacarığı ilə fərqlənən bir şəxs. Azad müəllim, bir daha xoş gəlmisiniz. Çox sağ olun Nigar xanım. Təşəkkürlər ilk öncə dəvət üçün. Mən də izləyicilərimizi salamlayıram. Belə gözəl təqdimat üçün də təşəkkür edirəm. Çalışacağam ki, faydalı söhbətimiz alınsın. Mən heç buna şübhə etmirəm. İnanıram ki, bizim çox maraqlı bir söhbətimiz olacaq. Çünki satış elə bir mövzudur ki, sahəsindən asılı olmayaraq hər bir sahə fərqi yoxdur. Artıq bu gün elə bir dövrdə yaşayırıq ki, müəssisələr, qurumlar mütləq öz inkişafını özləri təmin etməlidirlər müəyyən mənada və satış bunun əsas hissəsidir. Azad müəllim, satışla bağlı Azərbaycanda hələ də hansı stereotiplər var? Çox gözəl sualdır. Həqiqətən də bu stereotiplər önəmlidir və onları adlamağımız lazımdır. Bunlardan bəlkə də ən birincisi odur ki, satış çox sadədir. İkincisi də odur ki, bu anadan gəlmə bir şeydir. Yəni kimlərdəsə anadan gəlmə bu istedad varsa, onlar satışda uğurlu olacaqlar. Digərlərinin şansı yoxdur. Məncə bu iki stereotip önəmlidir. Çünki əksər iş dünyasının iştirakçıları düşünürlər ki, satış çox sadə bir məsələdir. Yəni müştəri gəldi, məlumat verdin, inandırmağa çalışdın, satdınsa satdın, yoxsa yox. Amma əslində inkişaf eləmiş ölkələr, inkişaf eləmiş iqtisadiyyatlar, böyük şirkətlər məhz peşəkar satış sistemlərinin, yanaşmalarının sayəsində böyüyüblər. Doğru. Və bu günləri elə şirkətlər var ki, onların dövriyyəsi hansısa dövlətlərin ümumdaxili məhsuluna belə bərabərdir. Və bunu onlar məhz yaxşı məhsul, amma eyni zamanda güclü bir satış sisteminin, satış yanaşmalarının sayəsində nail olurlar. Və bu gün də bizim ölkəyə, bizim insanlara, bizim şirkətlərə güclü satış lazımdır. Bununla biz həm ölkə daxilində rəqabətdə güclü ola bilərik, amma eyni zamanda ölkə xaricində də bunun sayəsində çıxacağıq. Yəni Azərbaycan şirkətləri öz məhsullarını kənara satmaq üçün özləri satmağı bacarmalıdır. Heç bir sərgilər, heç bir əlavə dəstəklər şirkətin öz satış gücünü əvəz eləyəsi deyil. Çox haqlısınız. Bu birinci məsələ. Yəni satış yetərincə ciddi mövzudur. Yəni bu özü bir elmdir, böyük bir sahədir, fərqli satış istiqamətləri var. Biz elə bu günləri bir dövlət qurumu ilə görüşdük. Onun müzakirəsi gedirdi ki, peşə növü kimi yalnız bir satış peşəsini hələ ki nəzərdə tutulub, bu marketdə satıcıdır. Amma halbuki bu günləri satışın ən azı 6 növü var. Təbii ki, birinci bu ərzaq dükanlarında olan satışdır, amma üstəgəl bura daxildir ofisdən satış, bura daxildir dağıtım satışı dediyimiz satış, hansı ki məhsullar satış nöqtələrinə satılır. B2B satış, hansı ki çox ciddi peşəkarlıq tələb edir. Rəqəmsal satışlar və s. və hər birinin öz tələbləri var. Bu birinci məsələ ki, satış yəni ciddi mövzudur, buna ciddi yanaşmaq lazımdır. İkincisi, bu heç anadan gəlmə bir istedad deyil. Birinci ona görə ki, satışın özü üçün lazım olan fərqli bacarıqlar var. Yəni burada ünsiyyət bacarığı da var, təqdimat bacarığı, intizam, planlama, müxtəlif alətlərdən istifadə eləmək və s. bunlar fərqli bacarıqlar, səriştələrdir. Bəli, xaraktercə sosial olan, xaraktercə əzmkar olan, xaraktercə basqınlıq, dominantlığı sevənlər satışda daha tez uğur qazana bilirlər. Bu var, amma bu demək deyil ki, xarakterində bu şeylər çox da güclü olmayan şəxslər satışdan imtina eləməlidirlər. Xeyr. Yəni istənilən biznesin satışa ehtiyacı var deyə, istənilən şəxs öz işini qurmaq istəyirsə, artıq bu satışı öyrənməyə lazım gələcək. Bu peşəyə öyrənərək də sahiblənmək olar. Çox vacib bir məqama toxundunuz ki, satış bir doğuşdan bir bacarıqdır. Əslində stereotipdir dediniz ki, bu öyrənilə bilir. Öyrənilə bilirsə əgər, bu insanda bu qeyd elədiyiniz xüsusiyyətlər yoxdur, amma satıcının bir texnikaları var. Bu texnikaları öyrənib yaxşı satıcı olmaq olurmu? Yoxsa burada psixoloji məqamlar da çox önəmlidirmi? İnsan psixologiyasını bilməlidir, öz psixoloji halı buna hazır olmalıdır. Yoxsa sadəcə texnikaya mı söykənirik, yoxsa digər tərəf, o mənəvi tərəf daha ağırdırmı? Necə
xanım, çox vacib məqamı dediniz. Yəni ümumiyyətlə satışı bir səriştə kimi baxsaq, bu səriştənin komponentləri var da. Bu komponentlər həm bilikdir, yəni nə isə bilmək lazımdır satışla bağlı. Həm bacarıqlardır. Bu satış texnikaları dediyimiz bacarıqlardır. Yəni ünsiyyət bacarıqları, təqdimat bacarığı, etirazla işləmək, qiymət danışıq aparmaq bacarığı. Üçüncüsü yanaşmalardır. Yanaşma dediyimiz misal üçün müştəri yönümlü olmaq və yaxud da ki sosial aktiv olmaq. Bu yanaşmalar da xarakterlə bağlı olan məsələlərdir. Amma kiminsə qarşısında ciddi hədəfi varsa ki, uğurlu olsun, o öz vərdişlərini, yanaşmalarını da dəyişəcək. Düzdür, bunu çox az adam eləyə bilir, amma yenə də bu mümkünsüz deyil. Yəni bu belə bir şey deyil ki, kiminsə genetikasında bu var, kimdəsə genetikada bu yoxdur. Belə bir məsələ deyil. Bunları formalaşdırmaq olar. Satışda emosional zəka, bu haqqda təbii ki, müəyyən məqamlar qeyd elədiniz, amma istəyərdim tamaşaçılarımız üçün daha aydın olsun. Emosional zəkanın üstünlüyü və yaxud hansısa bu mövzuda təlimlər vasitəsilə daha yaxşı satışçı formalaşdırmaq mümkündürmü? Necə xanım, təbii ki, emosional zəka satışda çox önəmli rol oynayır. Hətta IQ IQ-dən daha önəmlidir satışda bəlkə də. Hərçənd ki, artıq mürəkkəb satışlara keçdikcə orada IQ də daha da önəmli rol oynayır. Amma IQ satışın bazasıdır. Yəni burada söhbət nədən gedir? Bir, emosional stabilliyin olması. Satış elə bir peşədir ki, orada sən davamlı olaraq fərqli xarakterdə olan, fərqli təcrübədə, fərqli mədəniyyətdə, fərqli davranışları olan insanlarla rastlaşırsan və onların hər biri ilə tez uyğunlaşmaq səndən tələb olunur. Sənin tolerant olmağın, davamlı olmağın tələb olunur ki, qıcıqlanmayasan. Onlarla asanlıqla ünsiyyətə girib onları məhsul almağa, xidmət almağa təşviq edə biləsən və yaxud da ki, bir anlaşmaya gətirə biləsən. Biraz da bu insan tiplərini bilməyə, psixoloji obrazları tanımağa mı gəlirik bu mövzuda? Sözsüz, bəli. Bu həm insan psixoloji tiplərini bilmək, həm o hər tiplə uyğun davranmağı bacarmaq, həm tolerantlıq, məsələn satışda tolerantlıq dözümlülük çox önəmlidir. Yəni çünki yenə də hər gün fərqli tip insanlarla rastlaşa bilərsən, fərqli emosional durumu fərqli olan. Kimsə ola bilər ki, bu dəqiqə çox gərgin bir vəziyyətdə gəlib, kimsə çox xoşbəxt vəziyyətdə gəlib, fərqli ola bilər. Kimsə səni qınamağa gəlib, narazı və əsər, yəni satış əməkdaşı daim müştəri ilə üzbəüzdədir deyə bütün problemlərini birinci qarşılayan o olur. Ona görə də ondan bu emosional zəka tələb olunur. Və təbii ki, peşəkar satış əməkdaşları bunun qarşılığında layiqli qazancını da əldə edirlər o öz yerində. Amma emosional zəka təbii ki, burada bazadır. Emosional zəkaya həmçinin digər komponentlər də daxildir. Misal üçün əzmkarlıq, uzun müddət əzmkarlığı qorumaq, pəs etməmək, stresi doğru idarə edə bilmək. Yəni o stres vəziyyətində belə işi doğru qərarlar qəbul edə bilmək yerində. Bəli. Doğrudur. Azad müəllim, mən bir dəfə oxumuşdum ki, əslində dəfələrlə bunun şahidi olmuşuq ki, inkişaf eləmiş ölkələrdə xüsusi satış strategiyaları hazırlanır. Hansı ki, bu strategiyalarda məhz cəmiyyətin, insanların və yaxud xitab olunan auditoriyanın sırf psixoloji vəziyyətinə baxılır. Hansı addım atılsa, bu hansı türk dilində desək tepki oyadar, hansı məqamda onu qıcıqlandırar, hansı məqamda onun alıcılığını artırır. Azərbaycanda da belə strategiyalar işlənilirmi? Xüsusi məhsulların satışında misal üçün bir spesifik məhsul var. Bunun satışında oturulur və satış mütəxəssisləri beyin həmləsi edir və məhz insanların, auditoriyanın xitab olunan tərəfin psixoloji belə deyək də yanaşma sərgiləyərək onlara xitabən bir həmlə hazırlayır. Təbii ki, Nigar xanım, sözsüz ki, bu yanaşmalar bizə dünyadan gəlir. Avropa, Amerikadan gəlir. Çünki o marketinqin və satış strategiyalarının yarandığı yerlər oradır. Kapitalizmin ilk öncə inkişaf elədiyi ölkələrdir. Və bu strategiya, ümumiyyətlə satış strategiyası nə deməkdir? Satış strategiyası odur ki, biz öz hədəflədiyimiz kütləni doğru analiz edirik, onları öyrənirik, onların ehtiyaclarını və siz dediyiniz kimi psixoloji durumlarını, psixoloji ehtiyaclarını da öyrənərək, ondan sonra potensialı da öyrənirik bunlar ki, biz nə qədər sata bilərik, nəyi real hədəflər kimi qoya bilərik qarşımıza. Bundan sonra təbii ki, özümüzə də baxmalıyıq ki, bizim nə resurslarımız var, buna da baxmalıyıq. Yalnız bundan sonra biz strategiyanı hazırlayırıq, dəqiqləşdiririk ki, bu bazarda, yəni bu müştərilərlə işdə əsas uğur faktorları nələr olmalıdır? Yəni biz özümüzdə nəyi gücləndirməliyik, hansı şəkildə yanaşmalıyıq, hansı mesajları verməliyik o insanlara, hansı mesajları verəcəyimizdə təbii ki, onların o psixoloji tələbatlarından əmələ gəlir. İndi bu dəqiqə neuromarketinq deyilən bir sahə də inkişaf edir ki, o ümumiyyətlə şuuraltı səviyyəsində belə insanlara təsir eləmək, məsələn, rənglər,
səslərlə, qoxu ilə və yaxud da ki, hansısa görüntülər, hansısa vizualların qarşı tərəfdə hansı istəkləri formalaşdıracağını. Yazılan sözlərin şrifti belə insanların alıcılığına təsir edirmiş. Çünki insanlar çox vaxt emosional qərar verirlər. Hətta B2B satışlarda hardakı rasionallıq yüksəkdir, orada belə yəni %100 rasionallıq yoxdur. Orada da yenə qərar verən şəxslər, insanlar olduğuna görə, insanlar isə tamamilə emosiyalardan ibarət olduğuna görə orada belə bax bu elementlərin faydası böyük olur. Misal üçün B2B satışda biz hansısa şirkətə bir təqdimat edirik. O təqdimatdakı vizuallar, rənglər belə qarşı tərəfin müsbət qərar. Yəni adam səninlə razılaşmaq istəyirmi ya yox? Adam ola bilər ki, yəni səninlə söhbətdə elə bir xoş ab-hava yaşadı ki, özü şuuraltı səviyyəsində artıq bu işin alınmağını istəyir. Yəni sənin verdiyin arqumentlərin içərisində problem yox, imkanlar axtarmağa başlayır. Yəni hətta o rasional satışlarda belə bunun önəmi çoxdur. Amma pərakəndə satışda isə artıq bu emosional məsələlərin önəmi daha da yüksəlir. Çünki orada insanlar çox hallarda emosional qərarlar verirlər. Yəni gəzdi, baxdı, gözü nəyisə tutdu, yaxınlaşdı, toxundu, bəyəndi, özünü yaxşı hiss elədi və ona görə də aldı. Şayət ki, satış meneceri bu qədər önəmli bir şəxsdir ki, mən də bir sahibkaram və başa düşürəm ki, doğrudan da şirkətin bəlkə də bel sütunu elə onun yaxşı satış mütəxəssisinin olmasıdır. Biz görəsən bu satış mövzusuna, satış sahəsinə formalaşmaq üçün insanları niyə cəlb edə bilmir? Sanki mənə elə gəlir ki, Azərbaycanda satış mütəxəssisinə yanaşma bir mənalı deyil. Biz ona çox da peşəkar fiqur kimi baxmırıq. Bəlkə bilmirəm, siz bu sahənin daha çox içindəsiniz və son tendensiyalar siz daha yaxşı bilirsiniz. Amma sanki biz satış deyəndə, satışla məşğul olan insan deyəndə bir vaxtlar ki, qapılarımızı döyüb bizə məhsul satırdılarmı və yaxud mağaza dediyiniz kimi sanki gözümüzdə o obrazlar canlanır. Halbuki satış çox ciddi bir sahədir və satış meneceri dediyim kimi çox önəmlidir bir şirkət üçün. Sizcə bu problem nədədir? Maarifləndirmədədirmi, yoxsa satış menecerlərin özünü yaxşı təqdim edir? Burada təbii ki, bizim keçdiyimiz tarixin də önəmi var. Yəni biz bir Sovetlər quruluşundan gəlmişik, sosialist bir quruluşdan və o quruluşun son illərində kimlər ki, satışla məşğul olmağa çalışırlar, onları spekulyant adlandırırlar, alverçi adlandırırlar və onları yarı cinayətkar kimi qəbul edirlər və bu dövrü yaşayan bizim valideynlərimiz var. Yəni o valideynlər də bizə uşaq vaxtından deyirlər ki, yəni yaxşı oxumasan, gedib sən də bazarda nəsə satacaqsan və onu ən belə deyək də aşağı səviyyəli bir iş kimi bizə təqdim ediblər bizim gözümüzdə. Bizim də hələ canımızdan o bəlkə də xop çıxmayıb və bu günləri böyük bir kütlədə də bu var. Yəni bu günləri həmən o Sovetin son dönəmlərini yaşamış valideynlər övladlarını və ya nəvələrini tərbiyələndirirlər. Onlara bir iş seçimində öncədən hələ uşaq vaxtından bir vizyon verirlər ki, prokuror ol, hüquqşünas ol, həkim ol, falan ol və yaxud yaxşı oxumasan, əksinə nə olacaqsan, sən də gedib satıcı olacaqsan. Bu təbii ki, yanlışdır. Çünki bu günləri iqtisadiyyat şirkətlərdən ibarətdir. İnsanlar gedib dövlət qurumlarında yalnız işləməyəcəklər ki, onlar özəl şirkətlərdə işləyəcəklər. İqtisadiyyatımız özəl şirkətlərdən ibarətdir və hər bir özəl şirkətin uğuru da uğur göstəricisi nədir? Satışdır. Düzdürmü? Mənfəətli satış, yüksək mənfəət əldə etmək. Bunu da təmin edən satış mütəxəssisləridir, satış peşəkarlarıdır. Həqiqi satış peşəkarları üçün çoxlu bilik, bacarıqlar lazımdır, yanaşmalar lazımdır. Məsələn, bugünkü B2B satış mütəxəssisini hazırlamaq üçün bir ildən çox vaxt lazımdır. Real olaraq. Bəlkə də daha, yəni reallıqda daha çoxdur. Hansı ki, yəni böyük satışlar edir. Biz hətta inandırım bizim bir dostumuz var, Kanadada yaşayır, orada satışla məşğul olur. Tanınmış böyük şirkətlərin B2B satışlarını həyata keçirir. Maraqlı ki, yaxında bir Azərbaycanlı sahibkarın Kanadadakı şirkətinin satışlarına rəhbərlik edir və bütün dünyaya satışlar edirlər. Məsəl üçün biz onunla, onu Bakıya gələndə sağ olsun, həmişə gəlir bizim ofisdə görüş keçiririk onunla. Onların elədiklərinə baxanda biz başa düşürük ki, biz sanki əlimizdə bel yerişumluyuruq, onlar isə traktorla yerişumluyurlar. Yəni o qədər maraqlı. Və məsəl üçün Kanadadan durur gəlir Londona, orada bir mentorun dəstəyini alır və buna görə 30.000 evro pul xərcləyir. Sırf satışla bağlı. Yəni bu tipli, yəni satış çox dərin bir sahəyə çevrilib. Çünki rəqabət çox olan yerlərdə artıq satış adamlarından daha çox peşəkarlıq tələb olunur. Satış adamı şirkətin yəni hər şeyinə artıq hakim olmalıdır. İstehsalından tutmuş, məhsulun yekun versiyasına qədər məhsul çeşidi, şirkətin maliyyəsini yaxşı bilməlidir, logistikanı bilməlidir, nə bilim hüquqi tərəfləri yaxşı bilməlidir. Hələ bu əlavə bilgilərdir.
Plus da təbii ki, satışla bağlı bacarıqlara sahib olmalıdır. Üstəgəl xaraktercə lider olmalıdır, xaraktercə əzmkar olmalıdır və bu lokomotiv kimi şirkəti qabağa çəkməlidir. Yəni söhbət bu cür mütəxəssislərdən gedir və bu mütəxəssisləri hazırlamaq asan deyil. Bəli, bəli. Azad bəy, sizi dinlədikdən sonra biraz da narahat olmağa başladım ki, onsuz da satış mütəxəssisimiz çox deyil ölkədə, dediyiniz qədər peşəkar. Biraz da içimə qorxu düşdü ki, daha çətin olacaq get-gedə. Amma bu danılmazdır ki, Satqrup olaraq siz dediyiniz o stereotiplərə, satış adamına yanaşmaya yeni bir yanaşma gətirmisiniz. Yəni daha peşəkar formaya gətirmisiniz. Satış meneceri olmaq, bu mövzuda təlimlər və s. sizin fəaliyyətinizi yaxından tanıyır, xidmətlərinizdən faydalanmış bir tərəf olaraq bunu qeyd edirəm. Və Satqrup olaraq yeni məhsul və xidmətlər üzərində çalışırsınızmı? Məsələn, yeni texnologiyalar dediniz ki, çox ciddi yol qət edilibdir inkişaf eləmiş ölkələrdə. Satqrup bu istiqamətdə nələr planlaşdırır? Nicə xanım, təbii ki, bizim indi məhsulumuz təlim proqramlarıdır. Şübhəsiz. Bu təlim proqramının məqsədi odur ki, ora gələn şəxs müəyyən bir ixtisasa, peşəyə yiyələnsin, hansısa bacarıqlara yiyələnsin və işində dərhal tətbiq eləsin bunu. Və yeni bacarıqlar da tələb olunduğuna görə zamanla və texnologiyaların ortaya çıxmağı ilə, inkişafı ilə bağlı artıq hər bir mütəxəssisdən, fərqi yoxdur, satışdır, marketinqdir, idarəetmədir, hər bir mütəxəssisdən yeni artıq bacarıqlar, bunların əksəriyyəti texnikal, yeni texnoloji məhsullarla işləmə bacarıqlarını tələb edir. Biz də buna görə öz təlim proqramlarımızı yeniləyirik, sözsüz. Hər il araşdırırıq ehtiyacları, yeni ehtiyaclar varsa ona uyğun proqramımızı yeniləyirik. Təbii ki, son illərin əsas ən aktual mövzusu süni zəkanın iş mühitində istifadəsidir. Bu artıq qaçılmazdır. Yəni bunu biz bu günləri heç cür ignor eləyə bilmərik. Elə satış işində də artıq süni zəka çox önəmlidir. Bu gün hətta bizim əməkdaşlar olur ki, yaxınlaşırlar mənimlə nəsə məsləhətləşmək istəyəndə deyirəm ki, bunu süni zəkadan soruş. O məndən qat-qat daha yaxşı sənə məlumat verəcək, istiqamət verəcək. Burada təbii ki, önəmli olan odur ki, əməkdaşlar süni zəkadan effektiv istifadə edə bilsinlər. Və bunun üçün də bizim xüsusi bir təlim proqramımız var. Bu yaxında da hətta bunu geniş bir kütləyə, xüsusən jurnalistlər üçün ayrıca bir təlimini həyata keçirdik. Hər bir peşəkar süni zəkanı öz içində istifadə edib, birincisi öz effektivliyini artıracaq, məhsuldarlığı artıracaq, vaxtına, zamanına və puluna ciddi qənaət eləmiş olacaq. Bu hamıya aiddir, bir mənalıdır. Amma süni zəkanı doğru istifadə etməyə bacarmaq lazım. Yəni süni zəkanı biz Google-da axtarış platforması kimi istifadə etməməliyik. Süni zəkanı biz bir hər şey bilən və hər cür işi bacaran bir asistant kimi istifadə etməyə bacarmalıyıq və hətta biz onun içində öz asistantlarımızı belə hazırlaya bilərik süni zəkanın içərisində. Buna görə də bir mənalı olaraq hamı bu günləri dərhal vaxt itirmədən süni zəkanın öz işində istifadəsini effektiv öyrənməlidir. Hansı süni zəkalar ona lazımdır, bunu müəyyənləşdirməli və sahiblənməlidir bu şeylərə. Bununla qısa müddətdə istənilən işin effektivliyini artırmaq mümkündür. Belə süni zəkadan danışmışkən çox müzakirə olunur ki, müxtəlif peşələr var ki, onlar gələcəkdə süni zəka əvəzləyəcək. Hətta yaxında bir məlumat çıxmışdı ki, müəllimləri, həkimləri belə süni zəka əvəzləyəcək. Bəs satış menecerlərini necə? Süni zəka əvəzləyə biləcək? Süni zəka hansısa peşələri məncə dəyişəcək. Tamamilə əvəz eləmək, məsələn, hətta tərcüməçiləri belə tam əvəz eləyə bilməyəcək. Çünki düzdür, tərcüməçinin çox işini görə bilir süni zəka bu günləri, amma tərcüməçilərin işin xarakteri artıq dəyişəcək. Məsəl üçün, onlar artıq ümumi prosesi idarə edəcəklər. Tutaq ki, o daha çox menecer olacaq, idarəçi olacaq, nəinki texniki iş görən olacaq. Texniki işi görən süni zəka olacaq. Satışda da həmçinin. Misal üçün, tutaq ki, satış əməkdaşı bir təklif hazırlamaq istəyir hansısa bir şirkət üçün. Bunu deyə bilməz də, zəhmət olmasa süni zəkaya yazsın ki, A şirkəti üçün təklif hazırla. Bunu süni zəkaya tapşırmaq üçün də süni zəka o A şirkət haqqında məlumat verməlidir. O şirkətin ehtiyacı nəyədir? Biz nə əldə etmək istəyirik? Bizim hədəfimiz nədir? Bu tapşırığı elə verməyə bacarmalıdır ki, süni zəkada doğru bir təklifi hazırlasın. Yəni artıq burada onun işinin xarakteri dəyişir. Texniki iş görmək əvəzinə tapşırıq verənə çevrilir. Menecerə. Bəli. Bu həkimdə də belədir, müəllimdə də belə. Hamıda işinin xarakteri belə dəyişəcək. Yenə də effektivliyi artmış olacaq. Daha çox iş görə biləcək. Xidmətlərin qiyməti düşəcək aşağı ola bilər. Çünki bir adam məsələn eyni zamanda ola bilər ki, 100 nəfərə xidmət göstərə bilsin süni zəkanın sayəsində. Bu rəqabəti də artırmış olacaq əslində. Təbii ki, burada rəqabət belə olacaq ki, artıq süni zəkanı istifadə edənlər avtomatik rəqabətdə önə çıxacaqlar.
Uğurlu satış mədəniyyətindən bağlı da bir balaca aydınlıq gətirməyinizi istəyəcəm. O vaxt bu uğurlu hesab olunur ki, qoyulan hədəfə çatılıbdırmı, yoxsa uğurlu satış mədəniyyətinin altında başqa məqamlar da mı var? Bəlkə qoyulan KPI-yə çatılmayıb, amma şirkətə qarşı bir fikir mi formalaşdırılıb? Yəni əsas hansı meyar önəmlidir? Çox yaxşı sualdır Nigar xanım. Burada birinci məsələ odur ki, o KPI-nin qoyulması özü belə, satış hədəfinin qoyulması özü belə satış işidir. Yəni burada real hədəflər qoymaq özü də önəmlidir. Təbii ki, hədəflər həmişə pozitiv olmalıdır. Yəni biz hədəfi bu il 10.000 satmışıq, gələn ildə 10.000 sataq, o bir ildə. Bu təbii ki, bir məqsəd qoymaq deyil artıq, yerində saymaqdır. Hədəflər həmişə pozitiv olmalıdır, realistik olmalıdır. Qaldı hədəfə çatmaq məsələsi. Təbii ki, uğurun göstəricisi nəticə əldə edin ya yox. Yəni heç kim idmanda da belədir. İkinci yerə çıxanı heç kim xatırlamır. Yalnız birinci yerdə olanlar xatırlanır. Satışda da bu yanaşma, nəticə yönümlü yanaşma önəmlidir. Amma bura necə çatmaq məsələsi. Biri var ki, reaktiv addımlarla hədəfi vurmaq. Bir də var proaktiv fəaliyyətlə vurmaq. Dünya bizə onu göstərir ki, zamanla sən özündə proaktiv fəaliyyəti qurmalısan. Elə satışdan da bağlı. Çünki reaktivlik daimi stres deməkdir. Özün üçün də, müştəri üçün də, hamı üçün, proseslər üçün də. Amma proaktivlik isə komfortdur. Proaktivlik daha gözəldir, ekolojidir. Yəni sən az israflıdır, daha qənaətçil olur. Bunun da yolu nədədir? Sistem qurmaqdadır. Yəni əvvəl bizim satışlar məhz cəsur, əzmkar, fədakar satış komandasının hesabına olursa, zamanla bu artıq daha düşünülmüş bir satış sisteminin, müştəriləri davamlı öyrənməyin, məhsulları təkmilləşdirməyin, öz satış sistemini təkmilləşdirməyin, doğru təqib sistemi, doğru bir müştəri xidmətləri sistemi, CRM sistemini qurulması və davamlı optimizasiyasının sayəsində olasıdır. Reaktiv, proaktivdən danışmışkən gözümün qarşısına gəldi müəyyən mağazalarda, şirkətlərdə görüşdüyüm satış menecerləri. Sizcə daha çox danışan satır, yoxsa dinləyən? Mənim fikrimcə daha çox dinləyən satır. Çünki insan təbiətinə uyğun olan odur ki, o danışsın və kimsə onu dinləsin. İnsanlar bu zaman daha xoşbəxt olurlar. Nəinki özü susur və kimsə ona hansısa bir ideyanı təlqin etməyə çalışır da. Buna görə peşəkar satıcılar az əziyyət çəkib çox şeyə nail olurlar. Bu Konfütsiyanın məşhur bir sözü var. Deyir, müdrik adam odur ki, baxmadan görür, etmədən nail olur. Və peşəkar satıcılar da onlar çox ekoloji davranırlar. Yəni onlar müştəri gələndə sadəcə salamlaşırlar, rahat olurlar, hiss edirlər ki, müştərinin köməyə ehtiyacı var, o anda yaxınlaşırlar. Müştəriyə elə bir sual verirlər ki, müştəri fikirləşir, heç vaxt düşünmədiyi şeyləri düşünməyə başlayır, heç vaxt fərqində olmadığı ehtiyacları üzə çıxır. Yəni sual verir, dinləyir, kompliment eləyir, yön verir və s. Və bir də görür ki, çünki müştəri istəyir ki, özü qərar versin. Bəli, onu yormasınlar. Bəli. Müştəri o vaxt xoşbəxt olur ki, elə istəyir ki, mən özüm gəldim alış-verişə. Özüm seçdim. Bəli, özüm seçdim də, yəni heç kim məni təkid eləmədi. Və bunu yarada bilən satıcılar əslində ən uğurlu, ən peşəkar satıcılardır. Ümumiyyətcə, SAT qrup olaraq, Azad Qəhrəmanov olaraq, bu sahənin öncülərindən olaraq Azərbaycanda bu istiqamətdə, biznes sektorunda bu istiqamətdə daha nələr gözlənilir və satış meneceri olmaq istəyənlərə müraciətiniz deyək və yaxud bu sahəyə yeni insanların cəlbi üçün hansı perspektivlər var, o haqda sizdən bilmək istəyirik. Əslində iki məsələni istəyirəm bununla bağlı olsun. Bir, hazırda satışla məşğul olanların satışa daha intellektual yaxınlaşması. İkincisi, intellektual səviyyəsi daha yüksək olanların satışla məşğul olmaqdır. Hər ikisini istəyirəm. Çünki satış özü zamanla intellektual yanaşmanı tələb edir. Yəni daha çox bilərək, daha çox bacarıqlara yiyələnərək, daha az enerji ilə çox şeyə nail olmaq. Yəni biz bu günləri Azərbaycandayıq, amma hamımız istəyirik ki, bizim şirkətlər xaricə çıxsınlar, beynəlxalq satışlar edəsinlər. Bu da yəni güclü satış sistemi, intellektual satışın sayəsində olasıdır. Eyni zamanda mən daha çox intellektualların da satışa gəlməyini istəyirəm, çünki onlar o intellektlərini satışda daha çox nəticəyə çevirə biləcəklər. Əgər yəni intellektlərin yanında əzmkarlıqları da varsa, o xarakter gücləri də varsa, burada gəlsinlər, özlərini daha çox ifa eləsinlər, daha çox qazanacaqlar, daha çox inkişaf edəcəklər. Çünki satış ümumiyyətlə inkişaf üçün ən gözəl peşələrdən biridir. Dinamika yüksək olduğuna görə, fərqli insanlar çox olduğuna görə, hədəflər olduğuna görə və s. bu insanı sürətlə inkişaf elətdirir. Sahib
sahibkarın özü də satışı bilməlidirmi? Yəni iş adamı, biznesmen mütləqdirmi bu sahədə bilgili olsun? Mənə görə bilməlidir. Siz nə düşünürsünüz? 100% elədir. Təbii ki. Yeni başlayan sahibkar zaten özü satmaq məcburiyyətində olur. Kiçik bir mikro biznes deyək də, yəni yeni başlayır və özü satır, özü müştərilərlə birbaşa işləyir. Zamanla onun əməkdaşları yaranır ki, əməkdaşları satır, amma onlara da satışı o öyrədir. Və bəzən elə satışlar ola bilər, elə bir danışıqlar ola bilər ki, orada özü mütləq prosesə qoşulmalı olur. Zaman keçir layihələr olur, zaman keçir böyük layihələrə qoşulurlar. Orada da yenə özü devrəyə girir. Məhsulunu, xidmətini satmaqdan savayı sahibkar zamanla başqa cür danışıqlar prosesində iştirak edir və bu heç vaxt bitmir. Yəni o 10 minlik şirkətin rəhbəri olsun, o yenə də danışıqlarda iştirak edir və bu danışıqlar, biznes danışıqları özü də satışdır. Hardakı eyni satışda olduğu kimi eyni bacarıqlar tələb olunur. Ünsiyyət, təqdimat, sual vermək, anlamaq, qarşı tərəfi analiz eləmək, yerində təkliflər hazırlamaq, problem həlli düşünmək bacarıqları. Bunlar hamısı zamanla artıq o daha böyük biznes danışıqlara keçir. Məhsul alışı ilə bağlı satın almalar, beynəlxalq tərəfdaşlıqlar və s. və ilə axır. Hansısa əməkdaşların cəlbi, hamısı bunlar əslində belə deyək də, bu peşənin əsl adı danışıq aparma peşəsidir. Amma bu olur satış, satın alma, işə götürmə falan. Yəni bunlar hamısı o danışıq aparma sənətinin istiqamətləridir. Nəticəsidir. Hörmətli izləyicilərimiz, Daha Aydın proqramının bir verilişi də belə sona çatdı. Azad müəllim, maraqlı həmsöhbət olduğunuz üçün sizə çox təşəkkür edirəm və mən əminəm ki, izləyicilərimiz üçün satış mövzusu, satışda psixoloji yanaşmalar və sair istiqamətlərdə mövzular daha aydın oldu. Çox sağ olun. Təşəkkürlər Nicə xanım, çox sağ olun. Hər kəsə uğurlar. Verilişin baş sponsoru İnsan Yaşam Mərkəzi.